Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Məşdağ qəsəbəsində Məmməd Yarov dairəsinə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 6 otaqdan ibarətdir. 2 ailə üçün uyğundur. Sənəd torpağın çıxarışıdır. Evə də çıxarış almaq mümkündür. Birinci mərtəbədə qaraj, dəhliz, bir yataq otağı, bir mətbəx, zal, hamam və sanitar qovşaq. İkinci mərtəbədə dəhliz, 3 yataq otağı, bir qonaq otağı, balkon, mətbəx, hamam və sanitar qovşaq ayrı-ayrılıqda. Qaz, su, işıq daimidir. Mərkəzi yola yaxın məsafədə yerləşir. Ətraf tam yaşayışdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bura evin qarajı. Qarajdan digər otaqlara keçid var. Birinci mərtəbəsi təmirsizdir. İkinci mərtəbə tam təmirlidir. Həyətdə besedkası da var. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Qarajla birlikdə həyətə 2 maşın rahatlıqla daxil olur. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Qalxıq ikinci mərtəbəyə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Polu laminatdır. Sağda mətbəx. Balkonu. Girişdə dəhlizdən solda qonaq otağı yerləşir. 4700-yə. Dəhlizdən sağda bir yataq otağı. İkinci yataq otağı. Və üçüncü yataq otağı. Dəhlizin sonunda isə hamam və sanitar qovşaq ayrı-ayrılıqda. Mən elan təkrarən yeniləyim. Sabunçu rayon Məşdağ qəsəbəsində Məmməd Yarov dairəsinə yaxın məsafədə 2 sot torpaq sahəsində 2 mərtəbə 6 otaq həyət evi satılır. Hər 2 mərtəbənin giriş çıxışı ayrı-ayrılıqdadır. 2 ailə üçün uyğundur. Qaz su işıq daimidir. Sənəd torpağın çıxarışıdır. Evə də çıxarış almaq mümkündür. Evin birinci mərtəbəsi təmirsizdir. İkinci mərtəbəsi tam təmirlidir. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.